Respublikanın regionlarında 65 yaşdan yuxarı insanların peyvəndləməsinə başlanılıb. Beyləqan rayonunda vaksinasiya mərkəzi xəstəxanada yaradılan peyvənd məntəqəsində aparılır. Yaşı 65-dən yuxarı rayon və kənd sakinləri məntəqəyə gələrək növbəli şəkildə peyvənd olunur. Əvvəlcə sakinlərin tibbi müayinəsi aparılaraq onların sağlamlığı və peyvənd üçün hazırlığı yoxlanılır. Heç bir tibbi əks göstərişin olmadığı müəyyən edildikdən sonra vaksin vurulur. Peyvənd olunan rayon sakinləri koronavirusla mübarizə üçün vacib olan bu prosesə hər kəsin qoşulmasını məsləhət görür. Beyləqan rayonunda 50 il işləmişəm. Mən buranın sakiniyəm. Təqaüdə çıxmışam. Təqaüdə çıxdığıma baxmayaraq, yenə də peyvənd olunmağa gəlmişəm. Sizdən xahiş edirəm, peyvənd olunmaqdan yayınmayın. Bu bizim sağlamlığımız üçündür. Hamı peyvəndini vurdursun. 1951-ci təvəllüd. Gəldim klinikada, vaksini vurdurdum. Özümü yaxşı hiss eləyirəm, 20 dəqiqədə gözlədim, yaxşıyım. Beyləqan rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsinin direktoru Əli Məmmədovun sözlərinə görə, artıq rayonda ikinci gündür 65 yaşdan yuxarı olan şəxslərin vaksinasiyasına start verilib. Bunun üçün rayona 340 dozada peyvənd gətirilib. Peyvənd üçün lazımı təlimata uyğun otaqlar ayrılmış, tibbi heyəti təşkil olunmuşdur. Və lazımı miqdarda peyvəndlə təmin olunmuşuq. Vətəndaşlarımız randevu götürərək peyvənd məntəqəsinə gəlirlər. Əhalimizə səslənərək bildirmək istəyirəm ki, peyvənd işi vacib məsələdir. Belə ki, pandemiyadan qurtarmağın ən optimal və etibarlı yolu kütləvi peyvənd işindən keçir. Fürsətdən istifadə edib, Cənab Prezident İlham Əliyevə vətəndaşlarımızın sağlamlığa göstərdiyi bu qayğıya görə ölkəmizi lazım miqdarda keyfiyyətli vaksinə təmin etdiyinə görə öz təşəkkürümü bildirirəm. Qeyd edək ki, Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına əsasən ilk mərhələdə səhiyyə işçilərindən sonra 65 yaşdan yuxarı şəxslər və hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyətin vaksinasiyası nəzərdə tutulub. Vaksinasiyanın ikinci mərhələsində isə tibbi yüksək riskli olanlar, 50 yaş və daha yuxarı, ən az bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərinin, poçt və bank sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin bir hissəsi, eləcə də yüksək riskli şəraitli işlərdə çalışan şəxslər peyvənd olunacaq. Ölkəmizdə yanvarın 18-dən başlanılan vaksinasiya prosesində Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinindən istifadə olunur.